Ukrayna vətəndaşlarının Rusiya Gürcüstan ərazisi ilə partlayıcı keçirməyə çalışması rəsmi Kiyevin burada ikinci cəbhə açmaq istədiyinin sübutudur. Bunu Gürcüstanın Hakim Gürcü Arzusu Partiyasının baş nazir namizədi İrakli Kabahitsa jurnalistlərə açıqlamasında deyib. O bildirib ki, Ukrayna bu yolla Gürcüstanın dövlət maraqlarını təhdid edib. Kənardan kiminsə Gürcüstanı Rusiya təcavüzünün hədəfinə çevirməyə çalışması çox ciddi və çox narahatlıq doğuran bir məsələdir. Bu bir daha Ukrayna hökumətinin yüksək rütbəli rəsmilərinin bizim ölkəmizdə ikinci cəbhə açılmasını istədiyi dediklerini sübut edir. DTX-nın aşkarladığı bu faktlar bunun daha bir təsdiqidir, Kabahitsa deyib. Kabahitsa Ukrayna səfirliyinin məsələ ilə bağlı bəyanatına da münasibət bildirib.